Yeni Azərbaycan Partiyasının 7-ci qurultayında 6 siyasi partiya, 1992-ci ildə qeydiyyata alınan Xalq Demokratik Partiyası, Kəndli Partiyası, 1993-cü ildə qeydiyyata düşən Milli Qurtuluş Partiyası, Azərbaycan Yurtdaş Partiyası, 1994-cü ildə qeydiyyata alınan Milli Hərəkət Partiyası və Azərbaycan Demokratik Sahibkarlar Partiyasının hakim partiyaya qoşularaq onun tərkibində fəaliyyət göstərməsi onların hər birinin eyni maraqlardan çıxış etdiyini göstərir. Bizim Yeni Azərbaycan Partiyası birləşmə haqqında qərarımız birdən-birə meydana gəlməyib. Uzun illərdir bu barədə biz düşünürdük, qərarlaşırdıq ki, hər hansı bir siyasi dəyişikliklər və islahatlar baş versin ki, uyğun addımı biz atmış olaq. Belə ki, əgər bir partiyanın məramında, məqsədində ehtiva olunan dəyərlər digər bir böyük partiya tərəfindən həyata keçirilirsə, konkret olaraq əməldə reallaşdırılırsa, o zaman ayrı-ayrıqda fəaliyyət göstərməyə lüzum yoxdur. Və o baxımdan bu məntiqdən çıxış edərək biz qərara gəldik ki, qüvvələrimizi birləşdirmək, Azərbaycanımıza, dövlətimizə xeyirli olmaq üçün Yeni Azərbaycan Partiyası ilə bir araya gələk, vahid bir partiyada birləşək və öz qüvvələrimizi, öz səylərimizi bu istiqamətə yönəldək. Bu addımdan sonra yeni bir siyasi dövr başlayıb ki, həmin dövrdə artıq ölkənin siyasi partiyaları, milli maraqları, milli həmrəylik prinsiplərini əsas götürərək vahid bir plastarmda, vahid bir məkanda qüvvələrini birləşdirmək istiqamətində addımlar atacaqlar və bizdən nümunə götürəcəklər. Bu 6 partiyadan 3-ü sentyabrın 27-sində Ermənistan Silahlı Qüvvələrinin geniş miqyaslı təxribatlarına dair birgə bəyanat yayaraq 50 partiyanın siyasında olmuşdular. Millət vəkili Yeni Azərbaycan Partiyasının Nəzarət Təftiş Komissiyasının üzvü Vüqar İskəndərov hesab edir ki, bu ölkədəki siyasi həmrəyliyin göstəricisidir. Bir çox partiyalarımızın, belə deyim ki, proqramında əsas məqsədlərdən biri Azərbaycanın ərazi bütövlüyünün təmin olunması, bir çoxunda turançılıq ideologiyası var. Bu da əlbəttə ki, əsas verir ki, birləşmələr eyni vaxtda həm də belə partiyaların üzvləri üçün yeni, daha geniş meydan açır. Hər birimiz bilirik ki, Yeni Azərbaycan Partiyası Qafqazın ən böyük siyasi partiyasıdır və onun, belə deyim ki, indiyə qədər göstərdiyi fəaliyyətlərdə əlbəttə ki, ölkəmizin və bölgəmizin maraqları naminə çox uğurlu addımlar olmuşdur. Hakim partiyaya müxtəlif siyasi partiyalar qoşulduğu halda Xalq Cəbhəsi və digər onadək siyasi partiyalar birlik-bərabərlik nümayiş etdirmirlər. Çox təəssüf ki, belə digər partiyalar var Xalq Cəbhəsi tipində və bunlar özlərini artıq ona yaxın formada parçalanıblar cürbəcür adlarla və Yeni Azərbaycan Partiyası əksinə olaraq nümunə kimi göstərir ki, birləşməklə uğurlar qazanmaq olar, bir yerdə Azərbaycanın inkişafı naminə amalları, məqsədləri birləşdirərək ölkəmizi daha davamlı və dayanıqlı inkişafına gətirib çıxartmaq olar. Prezident İlham Əliyevin 2020-ci il martın 10-da 6-cı Milli Məclisin ilk iclasındakı çıxışında ölkədə siyasi islahatların anonsunu vermişdi. İndiki geniş miqyaslı islahatlar dövründə siyasi islahatlar mütləq aparılmalıdır və siyasi islahatlar geniş partiyalar arası diyalog aparılmadan həyata keçirilə bilməz. 6 partiyanın Yeni Azərbaycan Partiyasına qoşulması hakim partiyanın əhatə dairəsinin geniş, həmçinin cəmiyyətdə iqtidara qarşı müsbət rəyin və inamın olduğunu sübut edir.